Şirvanda piyada avtomobillə vurulub. Ümid TV-nin bölgə müxbirinin məlumatına görə Chevrolet markalı avtomobillə vurulan şəhər sakini 1949-cu il təvəllüdlü Məcidova Nisə Habil qızı xəsarət alaraq xəstəxanaya çatdırılıb. Çünkü skoru geldi, polis maşınına aparırlar. Ben skoru çakıram, ben skoru çakıram diye hiç skoru gelmedi bizden. Polis maşını kaçtı aparırlar. Aç kızı o zaman. Faktla bağlı araştırma aparılır. Arif Balakişiyev, Ümit TV, Şirvan.